Qanunsuz olaraq erməni girovluğunda saxlanılan Dilqəm Əsgərov və Şahbaz Quliyevin hamının hamı prinsipi əsasında mübadilə edilməsi ilə bağlı Azərbaycan tərəfinin təklifinə Ermənistandan cavab gəlib. Ermənistanın müdafiə naziri David Tanayan Azərbaycanlı girovların Karen Kazaryan və Arayek Kazaryan ilə mübadilə oluna biləcəyini istisna etməyib. Əsir və itkin düşmüş girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyasının və beynəlxalq təşkilatların apardığı işlər girovların ailə üzvlərində də ümid yaradıb. CBC müsahibəsində Dilqəm Əsgərovun oğlu Kürdoğlu Əsgərov atasının tezliklə azad olunacağına inandığını bildirib. Ümid edirəm ki, yaxın vaxtlarda atam Dilqəm Əsgərov erməni girovluğundan azad ediləcək. Azərbaycan dövləti, Xarici İşlər Naziri, Əsir və Girov götürmüş vətəndaşlarla əlaqədar dövlət komitəsi Dilqəm Əsgərov və Şahbaz Quliyevin erməni girovluğundan azad edilməsi prosesində çox qətiyyətli addımlar atırlar. Mən də bu işləri izləyirəm, görürəm və hər səsləndirilən bəyanat, hər səsləndirilən çağırış bizdə ümidləri daha da artırır ki, atam Dilqəm Əsgərovun erməni girovundan azad olunacağına inamımız daha da artır. Kürdoğlu Əsgərov bu ilin sonuna dək atasının azad olunacağına və onu sağ-salamat qarşılaya biləcəyinə çox ümidlidir. Uzun müddətdə atası ilə danışmaq imkanı olmayan Kürdoğlu onun səhhətində ciddi problemlərin olmasından və erməni tərəfinin bu faktı gizlətməsindən narahatdır. 2 il müddətdir ki, atam Dilqəm Əsgərovdan Qızılxaç komitəsinin əməkdaşları ancaq bizə şifahi məlumat verirlər. Bu 2 il ərzində atamdan nə məktub, nə video görüntü, nə şəkil əldə edib gətirib bizə təqdim eləmiblər, ancaq şifahi məlumat verirlər. Şifahi verdikləri məlumata əsasən də güya ki, atamın səhhətində elə də ciddi bir problem yoxdur, səhhəti normaldır. Mən isə bunlara inanmıram və hər zaman Qızılxaç komitəsinin əməkdaşlarının görüşəndə bildirirəm ki, ən azından atamdan bir dəqiqəlik video kadr gətirin. Bununla belə Kürdoğlu atasının tezliklə vətənə qayıdacağına inanır. Xatırladaq ki, 2014-cü ilin iyulunda Azərbaycan əsilli Rusiya vətəndaşı Dilqəm Əsgərov və Azərbaycan vətəndaşı Şahbaz Quliyev Kəlbəcərdə öz atababa yurdlarını ziyarət edərkən Ermənistan əsgərləri onları girov götürüb. Azərbaycan vətəndaşı Həsən Həsənov isə güllələnərək öldürülüb. İşğal altındakı Dağlıq Qarabağda Dilqəm Əsgərov və Şahbaz Quliyev üzərində qanunsuz məhkəmə qurulub. Dırnaqarası məhkəmənin qərarı ilə Dilqəm Əsgərov ömürlük, Şahbaz Quliyev 22 il müddətinə azadlıq məhrum edilib. Onların erməni hərbçiləri, Azərbaycan ərazisində terror təxribat əməllərinə görə həbs edilmiş Karen Kazaryan və cəbhənin Füzuli istiqamətində könüllü surətdə Azərbaycan ordusuna təslim olmuş Arayek Kazaryanla qarşılıqlı mübadiləsi təklif olunur. Azərbaycan Respublikasının əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyası bu mübadiləyə Azərbaycan tərəfinin hazır olduğunu bəyan edib. Fərəz Sabirqızı, Naib Hacıyev, CBC.